Salam. Nigeriya prezidenti bildirib ki, ABŞ Nigeriyaya silah satışını qadağan etməklə Boko Haram İslamçı qruplaşmasına kömək etmiş olur. ABŞ qanunları insan haqları sahəsində problemləri olan ölkələrə silah satışını qadağan edir. Nigeriya prezidenti Muhammadu Buhari bazar ertəsi Barack Obama ilə görüşüb, bu sahədə gələcək əməkdaşlığı müzakirə edib. Boko Haram 2019-cu ildən bəri təxminən 10 min nəfəri qətlə yetirib və yüzlərlə qız və qadını oğurlayıb. Amnesty International bildirib ki, İranda edam hökmünün həyata keçirilməsində görünməmiş artım müşahidə edilib. İnsan haqları qrupunun bildirdiyinə görə, yanvarın 1-dən bəri 694 nəfər edam edilib. Bu rəqəm rəsmilərin qəbul etdiyindən təxminən 3 dəfə çoxdur. Məlumatda deyilir ki, etibarlı mənbələrə görə İran 2014-cü ildə 743 nəfəri edam edib. Amnesty bildirir ki, məhkəmələr tərəfindən çıxarılmış ölüm hökmü qərarları müstəqil və qərəzsiz olmadığı üçün bu sahədəki artım narahat edicidir. Associated Press agentliyi öz video arxivini YouTube vasitəsilə ictimaiyyətə açıq elan edib. 1 milyon dəqiqəlik arxiv videoları 1895-ci ilə qədər gedib çıxır. Arxivdə körpələr üçün idman qurğusu və özü hərəkət edən avtomobil haqqında videolar da var. Bizi Facebook, Twitter və Instagramda da izləməyi unutmayın. Görüşənədək.